Argentina'nın tanınmış futbolcusu Sergio Agüero canlı yayım zamanı mini aritmiya, yəni ürəyin normal ritminin pozulması sindromunu keçirib. Sabiq hücumçu verilişin aparıcısı ilə söhbət zamanı anidən özünü narahat hiss eləyib. Əlini sinəsinə qoyaraq susan Agüero bir qədər sonra ürə ritmində dəyişiklik yarandığını bildirib. Həkim müayinəsindən sonra o səhhətinin qaydasında olduğunu deyib. Mini aritmiya keçirdim. Belə vəziyyətdə köməyə ehtiyac olub olmadığını müəyyən edən çip var. Həkimlər hər şeyin qaydasında olduğunu dedilər deyə o qeyd edib. Qeyd edək ki, Sergio Agüero 2021-ci ilin yayında İspanya klubu Barcelona'ya keçsə də, cəmi 4 ay sonra ürəyində yaranan problemə görə karyerasını bitirib.